Lale ve Kerim'in oynamak istediği iki video oyun var. Onlar iki oyuna 45 dəqiqə sərf etməyi planlaşdırır. Onlar yarış oyununu oynamağa sərf etdikləri vaxtla futbol oyununu oynamağa sərf etdikləri vaxt arasındakı əlaqəni ifadə etmək üçün tənlik qurmaq istəyir. Bu əlaqə xətti tənlik formasında ifadə edilə bilər. Gəlin baxaq. Gəlin əvvəlcə yarış oyununu oynamağa sərf etdikləri vaxtın miqdarını bir dəyişənlə ifadə edək. Həmin vaxtı X adlandıraq. X yarış oyununu oynamağa sərf edilən vaxtdır. Buraya yarış yazacağım. Futbol oyununu oynamağa sərf etdikləri vaxtı isə Y ilə ifadə edək. Buraya futbol yazaq. Burada yarış oyununu və futbol oyununu oynamağa sərf edilən vaxt ifadə edilib. Onları toplayaq. X üstəgəl Y. Üstəgəl işarəsini başqa bir rənglə yazaq. Bu cəm nəyə bərabər olmalıdır? Yarış oyununa sərf edilən vaxt, üstəgəl futbol oyununa sərf edilən vaxt. Məsələnin şərtinə əsasən, onlar hər iki oyuna 45 dəqiqə vaxt ayırmaq istəyir. Odur ki, bunların cəmi 45 dəqiqəyə bərabərdir. Gördüyünüz kimi, yarış oyununa və futbol oyununa sərf edilən vaxtla əlaqəli bir tənlik qurduq. İndi isə bu tənliyin xətti tənlik olub-olmadığını tapmalıyıq. Bunu müəyyən etməyin bir yolu həmin tənliyi standart formalı xətti tənlik kimi yazmaqdır. Həmin tənliyi belə yazmağa çalışaq. Y bərabərdir MX üstəgəl B. Burada M bucaq əmsalı, B isə Y kəsişəndir. Gəlin həmin tənliyi bu formada yazmağa çalışaq. Bunun üçün hər iki tərəfdən X çıxa bilərik. Hər iki tərəfdən X çıxsaq, buradan X çıxaq, buradan da X çıxaq. Mənfi X üstəgəl bu ifadə, bu tərəfdən də X çıxırıq. Bunlar ixtisar olunur. Cavabda nə alındığını buraya yazaq. Y bərabərdir. Çaşdırıcı olmamaq üçün gəlin başqa bir rənglə yazaq. Y bərabərdir. Əvvəlcə mənfi X yazacağım. Çünki burada birinci X həddi yazılıb. Belə ki, Y bərabərdir mənfi X üstəgəl 45. Burada sadəcə hədlərin yerini dəyişdik. Ancaq gördüyünüz kimi forma eynidir. Buradakı M nəyə bərabərdir? B bərabərdir 45. Burada yazılan mənfi X mənfi 1X deməkdir. Bu düz xəttdir. Həmin tənliyi bu formada göstərə bildik. Deməli, bu əlaqə xətti tənliklə ifadə edilə bilər? Bəli.